Salam, dəyərliz izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsində geniş 5 otağlı, geniş həyət yanı sahəsi olan həyət evin təqdim edirəm. Dəyərliz izləyicilərimiz, evin çöl fasad görünüşü belədir. 3 sota yaxın torpaq sahəsində inşa edilib. Sənəd çıxarış mülkiyyət qobçadır, notarial qaydada alqısadqa olacaq. Çox gözəl, tərifə layiq, geniş ev axtarırsınızsa baxın. Həmen ol evi sizə təqdim edirəm. Mərtəbə arası monolit betondur, qoşa daş ilə inşa edilib, ev yerdən kürsülüdür. Evin yanına, arxasına tam rahat şəkildə keçib hərəkət etmək mümkündür. Həyət yanı sahəciyə baxın belədir. Çox geniş həyət yanı sahəsi var. Həyətə rahat şəkildə bir 5-6 maşın daxil ola bilər. Burada torpaq sahəsi ayrılıb. Yəni bundan sonra həyətdə həyətdə istəsəz qaraj da tikə bilərsiniz, naveys, bir setqa, manqalını Və bir sıra həyat üçün lazım olan şəraiti qurmaq mümkündür. Kommunal xətləri, qazı, suyu, işığı var və daimidir. Arxasında da baxın, kifayət qədər boş bir sahəsi var. Pəncərlərin qarısı hamısı açıqdır. Bu qiymətdə, yəni bu kriterlərdə olan ev satışda az-az hallarda olur. Marşrut yolunun dəyərli izləyicilər, hardasa 150 metr məsafədə, masa həzrə hündür, təmiz havalı, nəm olmayan ərazilərin birində yerləşir. Ünvan Hakim Abbasov küçəsi 569 nömrə, marşrut xəttindən 150 metr məsafədə çox gözəl, təmiz havalı bir ərazidə yerləşir. 6 nömrəli məktəbin arxa hissəsinə düşür. Çox əla bir yerdədir. Pelikanlar ağlaydaşdır, həyət də yetərincə genişdir. Bu qiymətdə, yəni inanmıram ki, bu genişlikdə həyəti olan və otaqları bu genişlikdə olan bir ev tapasınız və sənədləri qaydasında olan. 1-ci mərtəbənin döşəməsi laminatdır, hamam və ə, mətbəx hissəsi istop oldu. Pıləkanların tutacağı və pıləkanların laklanması qalır. Bunlar da ə, yaxın zamanda hamısı təhvil veriləcək. Mən sizə ilk öncə bu evin mətbəx hissəsini təqdim edim. Qapıları da gördünüz kimi yaxşı keyfiyyətli, bahalı qapılardır. Mətbəx də genişdir, spotlarla bəzədilib. Mətbəxdə demək olar ki, arıat sistem yoxdur, toplu pol sistemidir. Pəncərəsinə qarşısı açıq və dörd büt tərəfdən cüt daş ilə inşa edilmiş çox gözəl, tərifə layiq bir növdür, dəyərli izləyicilərimiz. Birinci mərtəbədə yataq otağı istəyən alıcılar üçün əla bir təklifdir. Yəni adətən alıcıların, müştərilərin çoxusu istəyir ki, birinci mərtəbədə əlavə olaraq bir yataq otağı olsun. Baxın. 4 otaq qiymətinə gözəl bir geniş 5 otağlı ev çəkib sizlərə təqdim edirəm. Baxın, bura evin birinci mərtəbədə yerləşən böyük yataq otağıdır. Adətən birinci mərtəbədə olan yataq otaqları evlərdə kiçik olur. Bu evdə isə böyükdür. Çox gözəl, çox yaxşı bir layihədə inşa edilmiş evdir. Burada yerləşir birinci mərtəbədə olan böyük bir hamam otağı. Hər bir otaq böyük götürülüb. Hamam otağı, mətbəxi, yataq otağı, qonaq otağı çox gözəl, super bir evdir, dəyərliz izləyicilərimiz. Qiyməti də videonun əvvəlindən qeyd etdim ki, 114 min manata satışa çıxarılıb, endirim olacaq. Nağd yolla satılır, heç bir kredit yolu ilə satılmır kombi xətti, tv xətti, kanser xətti çəkilib. Geniş qonaq otağı var. Çölə baxan pəncərələr, şəbəkə pəncərələrdir. Qalxaq ikinci mərtəbə. Burada əlavə otağanlığı yığmaq üçün bir yer düzəldilib. Və ikinci mərtəbəyə qalxdıqda burada 3 geniş bir yataq otağı təqdim edim sizə. 1-ci böyük yataq otağı. Baxın, otaqlar necə də genişdir. İşığlı otaqları var. Həqiqətən də bu evə söz ola bilməz. Burada işıq lampası yanır, dəyərli izləyicilər. Üzürlü sayın. Çəkilişi də axşam saatlərində etdiyimə görə ola bilər ki, otaq qaranlıqdır. Amma genişdir. Çox genişdir.